Salam aleykum. Bir dənə diqqətlə baxın. Görün nələr göstərəcəm sizə. Axıracan baxın. Bax xaladeniklər. Ət xaladenikləri görürsüz. Araldını da göstərim. Yekə xaladenikləri kafe, restoranlar üçün. Bax petslər üstünü örtmüşəm. Yağış su olmasın. Belə qaldırıram, baxa bilərsiniz. Tokla işləyənlər var. Sonra qazla işləyənlər var. Cürbəcür mallarımız. Bax xaladenikimizin ikisi burada. Restoran avadanlıqları, dərin novlu uvanliklər. Bax petslər, görürsüz. Üstlərini örtmüşəm. Belə balaca petslərimiz də var. Qiymətlər razılaşma yolu ilədir. Gələrsiniz burada deyərik hansı petslərdən istəsəniz, bax istədiyiniz peci skrin eləyib ata bilərsiniz. İstədiyiniz uvanliki, bax xaladeniklərimizə baxın. Görürsüz. Belə iki qapılı türk xaladenikləri var. Ərçelik firmasının. Görürsüz, bax belə xaladeniklərimiz var. Stol, stullar, bembaberlər görürsüz. Hər şey. Beləncik samovarlarımız gördünüz. Biraz yer sudur uşaqlar. Ona görə çəkəməm. Xahiş edirəm videonu uşaqlar kəşfiyyətə salan, paylaşan. Bax restoran avadanlıqlarıdır. Kim nə istəsə. Bax çiloslarına bax nə boydadır. Xeyir-şər məclisləri üçün. Dükan arabaları istəsəniz. Sonra bax beləncik görürsüz qab qazanlar zadlar, kafe, restoran işlədənlər. Hər bir şeyimiz var stəkanda. Bundan başqa da var. Ha, hamısını bir videoya sıxışdırma olmur. Min dənə stəkan, nəlbəki, boş qablarımız, cürbəcür. Bax belə yekə nerj qazanlar. Nerj qazanlar 200 litrlik, 150 litrlik, 300-ə var, 350-yə var, 400-ə var, 250-yə var. Belə aparatlarımız, dönər aparatları, ət çəkən maşınlarımız görürsüz. Bax restoran qab-qaşıqları gördünüz. Nikkel, nerjavika, təmiz. Sonra bax belə stollar, bu ət kötüyü. Gördünüz? Yəni belə ət kötüyləri. Belə aparaturalar, belə şeylərimiz var. Pizza zat qızdırma, nə bilim, yemək zat qızdırma. Çoxdur mallarımız. Restoran avadanlıqları. Görürsünüz, praşkı zat bişirən aparatlar. Şeydir, ət çəkən maşındır bu da. Bu da şeydir, bu tufovkalarımız var. Sonra belə qril aparatları var, qrilləri asmaq üçün. Görürsüz, bax belənsik səliqəli şəkildə işlək vəziyyətdədir hamısı. İstəsəniz gəlib götürə bilərsiniz. Aralıdan biz bir-bir qiymət demirik. Ürəyiniz istəsə nə mal istəyirsiniz, soruşursunuz, var yoxdur. Deyirik ki, var, bu mal gəl götür. Başa düşdünüz? Bax belənsik, yağış da yağıb, suda sudur. Bax belə uvanliklərimiz var, görürsüz. Bax çoxdur mallarımız. Nerj, çörək qoyulan, yemək qoyulan, bembaber, xaladeniklər. Orada da belə motorlu zadda olan uvanliklər var. Nerj stollar, stullar. Hər şeyimiz var. Ürəyiniz istədiyiniz hər bir şey. Kalbasa doğrayan zat, belə pits aparatları gördünüz. Projektor işıqlar. Sonra belə petslərimiz var. Görürsüz. Xaladeniklərimiz var beləncik. Marojna xaladenikləri. Nə istəsəniz. Sonra bax belə xaladeniklər var. 6 xaladenikdir. Üstü nerj stoldur. Görürsüz. Videoya sığışan qədər sığışdıracağam. Xahiş edirəm bu videonu like, bəyənmə göndərin, paylaşın, kəşfiyyətə salaq. Görürsüz, bax beləncik manqallarımız var. Sonra bax belə xaladeniklərimiz var. Görürsüz. Baxın. Bax iki qapılı. Gördünüz, dərin novlu xaladeniklər. Belə marojna xaladenik. Bax belə petslər var, görürsüz, pizza zat bişirmək üçün. Hər şey, nə istəsəniz restoran avadanlıqları, nə istəsəniz varımızdır. Bax görürsüz marojna aparatı zadı. Petslərimiz burada da var. İçərisini də çəkeyim ventilatorun. Görürsüz.